Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselatu vesselamu ala hayri halkihi Muhammedin ve itretil masumin. Ve la'natullahi ala a'daihim ecma'ine minelan ila kıyam yevmiddin. Amma ba'd. Kur'an-ı Kerim'den bir ayet barisinde inşallah ki hizmet üzere olmak istedim. Bu ayet Şems suresinin 10. ayesidir ve 9. ayesidir. Allah buyurur Bismillahirrahmanirrahim. Qad aflaha men zekkaha ve qad khaba men dassaha. Xoşbaxt oldu o insanlar ki öz nəfslərini, özlərini təmizlədilər və bədbəxt oldu o insanlar ki həmin insanlar özlərini nəfslərin buladılar. Təzki-i nəfs deyilən bir halat var. Allah Teala Sure-i Cümədə də bu barədə peyğəmbəri göndərməsi mövzusunda buyurur. Buyurur Bismillahirrahmanirrahim. Ellezî bəəsə fil ummiyyinə rəsulən minhum yatlu aleyhim ayatihi və yüzəkkihim. Allah peyğəmbəri göndərib ki, insanları təzkiyə saflaşdırsın, paçlaşdırsın. Zəka sözünün mənası təmizlənmək və paçlanmaq deməkdir. Sürətlə bu Qur'an-ı Kerimdə oxuyanda belə bir şeylə rastlaşırıq ki, bir insanın paçlanması, bir insanın bulanması. Bu ayədə Allah Təbarək və Teala buyurur ki, qəd əfləhə mən zəkka, mən kim? Həmin bu mən kim özün təmizləməyi bacarasa? Burada nəzərət eləmək lazım olan bir məsələni nəzərə çatdırmaq istərdim. Bir təmizlənəcək bir şey var. Bir təmizləyəcək bir fail var. Bir də təmizləyici var. Təmizlənəcək mənim qəlbimsə, təmizləyən mənəmsə, təmizləyən təmizləyici kimdir? Və bulaşmaqda da bulaşan mənəmsə, bulaşdıran nədir və o vasitə nədən ibarətdir? Qur'an-ı Kerimdə Allah Təbarək və Teala'nın bu dediklərinə uyğun bir hədis də istərdim xidmət üzrə ərz edeyim. Peyğəmbər Əleyhissəlamdan da bu hədis var, Hazreti Əleyhissəlamdan da bu hədis var. Buyurur ki, Mən ərəfə nəfsə fəqət ərəfə Rəbbə. Hər kəs özün tanısa, mən hər kəs özün tanısa, mən kim? Kimi tanıyır? Bir elmi hüzuru var, bir ver elmi hüsuli. Elmi hüzuru da bir insanın tanınanla tanıyan bir ayrıdır. Bir şey insan tanıyor. Ama elmi hüsuli de tanıyan da tanınan da eynidir. Ben özüm özümü tanımak istedim. İnsanın öz nefsi, biz nefsi bazen görürsen ki, təbliğatlarımızda insanı pis yola sürükleyen kimi, və yaxud yaxşı yola bu insanın nəfsi mənasında nəfsin halatlarıdır bunlar. Nəfsin özü deyil. Öz insanın özü. Mən belə bir format istəyirəm sizin nəzərinizə çatdıram. Təsəvvür eləyin ki, bir ciyabaz bir xəttin üzərində, ipin üzərində yerir. Bir nöqtəsi və son nöqtəsi var. Başlanğıc olsun insanın dünyaya gəlişi. Ahiret isə dünyada B nöqtəsi olsun insanın dünyadan köçüşü. Bu insan bu xəttin üzərində yeriməli. Xətt ehdinə sıratəl müstəqim doğru yoldur. Bu xəttin üzərində yeriməlidir. İnsan bədəni elə həmin o insanın cismidir, ruhudur. Bəs ətrafa baxsaq görərük ki bu insanın ətrafında bir şəhavat deyilən bir şey var. İnsan o düz yoldan əgərlər meyl tapsa, anında oradan yıxılacaq. Meyllənsə yıxılacaq. Hara düşəcək? O şəhavat meyllərdir. İnsanı B nöqtəsindən uzaqlaşdıracaq. Və insan bulaşmış olacaq. Təmiz qalması üçün necə o ciyabazın əlində bir taxta olur özünün tarazlığını saxlamaq üçün? Onun əlində olan tarazlığın adına biz iffət qoya bilirik. Deyək iffətdir. İffət tarazlığı ilə insan o doğru yolda gedib də şəhvə hissələ düşə bilir. Bəziləri
şehvetle isteği birbirine karıştırırlar. Erzeledim. Şehvet meyillenmek demektir. İstek demek değil. İstek şehvetten, meyilden yaranır. Onun doğduğu, harekete gettiği, hayata getirdiği bir şeydir. Neyin ki istekle şehvet eyni manada olsun. Bir insanın içerisinde meyillenme olmasa, bir insanın kalbinde tutaq ki Hazreti Yusuf peygamberi diye. Ya biz özümüzden danışaq. Eğer bizim rezil, alçaq xasiyyətlerimiz olmazsa biz o işlere bulaşmarıq. Mesela insanlar vardılar ki qeybət eləyən insana karşı çok agresifdiler. Ki niye onunla danışırsan? Bu insanın içinde qeybət edene karşı bir kin var, bir küdurət var. Qeybət edene karşı var. Yani o insanın içinde mənbəyində əgərləri yerin tapmış olarsa, iffət orada durmuş olsa, o öz dediğimiz təmiz olmuş olarsa, onda o meyillənmələrdən insan özünü qurtara bilir. Əgər insanın o öz dediğimiz, ən gözəli budur ki, insan özü, özünü tanımağı bacarır. O nə ilə mümkündür? İnsan özünün xarakterləri ilə savaşmayınca, necə ki bir soğanın qabığı var. Soğanın qabıqlarını soyursan, ta içəridə özəgə çıxırsan. Bir insanın zahiri xarakterləri ilə mübarizə aparması lazım. Bizim xarakterlərimiz bizə dört yolla əmələ gəlir. Bir var irsi olaraq bizə kesənlər var. Bir var biz burada həyatda qazanmışıq. Başqalarından öyrənmişik və təlim və tərbiyə ilə də bəzən xarakterlərimiz formalaşıbdır. Əlbəttə ki, təlim, tərbiyə ən gözəl üslubdur ki, bir insanın zatında belə xuruq xüsusiyyətləri olmuş olsa da tərbiyə ilə onu yumşatmaq və yaxud da hətta o insanın içərisində bu hissiyyətlər varsa belə o təlimlə onu boğa bilir. Misalən, bir insan əyli-əyridir, amma kamera qarşısında olduğun, çəkiliş qarşısında olduğundan öz-özün kontrol eləməyə başlayır. Yəni bu etiqadı özün kontrol eləməyə imkan verir. Əgər bir insan təlim alaraq Allahı özünə nazir görməyi bacarsa, öyrənsə və Allahı tanımış olsa və o insan daim öz əməllərin Allah mütəalın nəzərində olduğunu bilirsə, o insan o əyri yollara gitməz. Niyə? Çünki onun nəzərindədir. Yəni bir insanın niyə özün təmizliyindən danışır, bulaşmaq və təmizlikdən danışır. Mən bu məsələyə istəyirəm diqqət eləyək. Qur'an-ı Kerimdə Allah Təbarək və Teala buyurur ki, nəfəxtu min ruhi. Mən insana öz ruhumdan üflədim. Ha, ruhumdan üflədim. Nəfəxtu min ruhi. Bizdə olan ruh Allahındır. O da pakdır. O da təmizdir. Əslində, Huvəl əvvəlu vəl axiru vəl zahiru vəl batinu bu ayə Hazreti İmam Əmir Əl-Mömin əleyhissalam buyurur ki hər şeyləndir və ondan bir şey döyür. Əslində bizim aləm bütün varlıq nə varsa hamısı Allahın. Ayəmiz də var bu barədə. Allah Teala buyurur ki Bismillahirrahmanirrahim İnna lillah və inna iləyhi raciun. Biz Allahdanıq və qayıdacağımız da yer uradır. Və insan bir düşünməli ki, əvvəlimiz var, bir sonumuz var, qayıdacağımız yer aradır. Bu özün Allaha aid olmasın, özün saf olmasın, təmiz olmasın bizə göstərir. Xoşbəxt o insanlardır ki, özlüyün, öz mənbəsini təmiz saxlamağı bacarmış olsun. Allahümü Teal, o insanlar ki, özlərini təmiz saxlamağı bacardılar, onlara mükafat verəcəkdir. O şərait mümkündür ki, bir insanın qəlbində o pisliklərə yol varsa, şərait yaransa belə, o insan o pisliyə bulaşmayacaqdır. Ona görə də mən buradan bütün eşidənlərə və dinləyicilərə səslənmək istəyirəm. Əziz qardaşlar, əməllərimizin maddiyyatın yerini yetirdiyimiz kimi, onun mənəvi, yəni ruhani hissəsinə diqqət eləyək. Zikir eləmək mümkün. Namaz qılmaq da mümkün. Dualarla hansı bir yerə yetişmək istəmək də mümkün. Amma Hz. Süleyman Peyğəmbərin zamanəsindəki hadisəni xatırlatmaq istərdim.
Hazreti Süleyman peygamber istedi, Bulgeys'in tahtını getirdirsin. Sual dedi, kim getirer? İfritlerden birisi durdu. Dedi ki, ya peygamber sen yerinden kalkıp yeniden eyleşinceye kadar ben o tahtı getiririm. Ama bir nefer Hazreti Süleyman peygamberin yanında olan Asaf İbni Berhi adında şahs ki bugün de kabri şerifi durur. Dedi ya peygamber sen gözü yumup atından ben onu getiririm. Bu bizim tefsir kitaplarında bazı sual olunur ki Hazreti Süleyman peygamberin dediği bu sözü yani Bulgeys'in tahtın Asaf İbni Berhi'ye nizi getirdi. Bir göz kırpına getirdi. Bir orada açıklamanı ben istedim nezarı çattıram. Orada buyurur ki hiçbir şey. Sadece olarak Asaf İbni Berhi'ye dedi ki Allah ben isteyirem taht burada olsun. Kalbinden çeçirtti. Vesselam. Allah Tebareş ve Teala hadislerimizde de var. Herkes 40 gün gözün, kulağın, dilin, elin korumağı bacarsa, saflaştırsa ve Allah'ın isteğin öz isteğlerinden üstün tutarsa Allah buyurur ben onun dili olam o menle danışar. Ben onun kulağı olam o menle işiter. Ben onun gözü olam o menle görer. Yani bir insan ilahi bir varlık olmuş olur. 1915. yılda Türkiye'de Seyit Onbaşı adında bir şahsın hadisesini demek isterdim. Seyit Onbaşı İngiliz gemisini vırmak için bir topa 275 kilogram ağırlığında olan mermini koyur ve atır. Muharebe udulur. Sonra paşalardan birisi isteyir onun şeklini çeksin. Getirirler ki gel bu mermini al çiğnime senin şeklini çeker. Ne kadar eleyirse o merminin küreğine götürebilmir. Niye? O gücü onda yoktu. Bəs yaxşı, o anında o gücü ona veren kimdi? Həmin o özdü ki, biz onu təmiz saxlasoq, o özdü ki, bulaşdırmasoq, güc də onun içərisindədir, qudrət də onun içərisindədir, elm də onun içərisindədir. Hər bir şeyi insana yetişmiş olar. İnşallah Allahdan duam budur ki, qardaşlar da, eşidən bazılar da, hamı bu məsələdə özünün təmiz saxlanmasına və özdən istifadə etməsinə, onu genişləndirməsinə, tanımasına, çünki özün tanınması bilavasitə Allahın tanınmasıdır. İnşallah bu məsələyə diqqət eləsinlər. Allahdan dua eləyirəm, Allah Teala bu mübarək Ramazan ayında tutulan bütün orucları, verilən iftarları dərəcəyi qəbul etirsin inşallah. Allahdan dua eləyirəm ki, bu gün bu verilişlərimizi Ramazan ayında biz gözəl Şuşamızda, Kəlbəcərimizdə işğal altında olan o torpaqlarımız ki vardılar. Allah Teala selamet eləsin dövlət rəhbərimizi, onun rəhbərliyi ilə qoşunlarımızı, ordumuzu, onların vasitəsilə, köməkliyi ilə, rəhbərliyi ilə biz işğal altında olan torpaqlarımızı eləyə bildik, azad eləyək. Allah selamet eləsin hörmətli şeyximizi. Gün olsun bu verilişlərimizi Şuşanın məscidində, Laçının məscidində, Kəlbəcərinin məscidində, Xankəndinin məscidlərində inşallah ki biz əda eləyəcəyik. Assalamu aleykum və rahmetullah.